33 il bundan öncə Bakıda qanlı yanvar hadisəsindən sonra həmin faciə Neftçala rayonunda törədilib. O gecə 11-ci Qızıl Ordunun varisləri tərəfindən öz azadlığı, müstəqillik uğrunda ayağa qalxan Əliyalın dinç sakinlərə divan tutulub. Həmin gecə 2 il nişanlı qalaraq öz visalına yetməyən 26 yaşlı Əbülfəz Cəfərov da şəhidlik məqamını ucalıb. Ölümün gözünə dik baxan azadlıq mücahidi son nəfəsində vətənimin, xalqımın yolunda ölərəm deyərək əbədiyyətə qovuşub. Ziyarətə gedirdi, hüzürə dəyməyə gördüm, Əbülfəz də oradadır. Bir yerdə girdi hüzürdə, oturdu, çaylaşdı, söhbət elədi. Qırağa çıxanda dedim Əbülfəz, mən də gedirəm evə, gəl gedək bizə. Dedi ki, mən indi hamama gedəcəm, qoltuğunda da sən sumkası vardı. Bu zaman 11-ci Qızıl Ordunun varislərinin Neftçala şəhərinə hücum etdiyini eşidən Əbülfəz Cəfərov hadisə yerinə yollanır. Sovet hərbiçilərinin Əliyalın dinç sakinlərə divan tutduğunu görən zaman isə 26 yaşlı gənc bu vəhşiliyə dözə bilmir. Gəlib ki, başqa uşaqlara ki, kömək eləməyə, o momentdə Rus ordular mühasirəyə alıb gəlaqdan həmin binanın məntəqəni. Bu karates olduğuna görə bu buruşub, orada pəncərə var imiş sağ tərəfdə, pəncərəni buruşub sındırıb, və oradan uşaqlara deyib ki, siz qaçın. Rəhmətli bilmirdi ki, orada məsələn qaçan-qaçanı arxadan ucu Rus ordusu avtomatın qundağı ilə vırıb, zədəliyib, maşını atırlar. Əbülfəzin həm yerlərinə kömək etdiyini görən əliqanlı hərbiçilər odlu silahla onu 7 yerdən yaralayır. Qol qabırğasını sındıraraq maşını atırlar. Cinayətkar ordunun hərbiçiləri maşına doldurduqları 40 nəfərə yaxın yaralı və azadlıq mücahidini Bankı qəsəbəsində yerləşən hərbi hissənin hamamına aparır. Həm Əbülfəzə, həm də yoldaşlarına qarşı vəhşilik orada da davam etdirilir. İşgəncələrə məruz qalan Əbülfəz Cəfərov son nəfəsində vətənimin, xalqımın yolunda öldürəm deyərək şəhid olur. Sonra götürüblər, görüblər ki, bunun barmağının nişan üzüyü var. Bunun iştiqini hocam götürüb, barmağını kəsib, üzüyü çıxardıblar barmağından. 13 gülləsi yarası var idi onun bədənində. Bir barmağı kəsilmişdi, qıçı sındırılmışdı. Qolu sınmışdı. Hamısı güllələr elə yandırmışdı ki, yaxın məsafədən vırıldığı hiss olunurdu. Neftçalada 26 yaşlı Əbülfəz Cəfərovla yanaşı Nurəddin Ağa Hüseynov, Bakıda isə Şəmsəddin Orucov şəhidlik sirvəsini ucalır. 9 nəfər sağlamlığını itirir. Həmin gündən 33 il keçdi. Azadlıq carçılarının səkdikləri toxum öz bəhrəsini verdi. Onların davamçıları 44 günlük vətən müharibəsində əsl qəhrəmanlıq göstərərək 30 ilə yaxın işğal altında inləyən torpaqlarımızı azad etdilər. Qırmızı qərənfillər yerinə sinəmizi qələbə rəmzi olan xarı bülbül bəzədi. Aysən Ələkbərova, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Neftçala.